bir tane adam götürdü. Dedi kardeşim gəlir yanında. Dedim nətər ya? Dedi qisasını almışım, kardeşim şəhid olur. Səhər kardeşime zəng etdim. Telefonu başqası açdı. Bir kəlmə dedi ki, kardeşinin qisasını almışıq. Bu sözleri Sos kəndində valideyn himayəsindən məhrum böyüyən şəhid Səbuhi Əhmədovun qardaşı Sənan Əhmədov deyib. O bildirib ki, onların 2 yaşı olanda valideynləri vəfat ediblər və qardaşlar Sos kəndində böyüyüblər. Hərbiyə gedəndə həmişə deyirdi ki, mənimlə fəxr edəcəksən. Gizirdi, hər zaman dediyini edərdi. 3 gün onlarda zəng etmişdi ki, düşmən tərəfdə atışma var. Elə həmin günün səhəri zəng elədi. Danışdıq. 13-ü zəng elədim, artıq qardaşım şəhid olmuşdu. 25 yaşı var idi, qardaşımla fəxr edirəm, amma onsuz mənə çox çətin olacaq. Sənan Əhmədov deyir ki, qardaşı hərbiçi yoldaşının qabağına keçərək şəhid olub. Qardaşımı gözümlə görməmiş inanmadım odur. Onu götürməyə gedənə qədər dua edirdim ki, yalan olsun. Arzusu var idi ki, evi olsun, ailəsi olsun. Çox sıxılırdı ki, bu məsələləri yoluna qoya bilmir. Mənə deyirdi ki, qardaş, məni nə vaxt evləndirəcəksən? Qardaşımın bədəninə 14 güllə dəyib. Hərbiçi yoldaşının qabağına keçərək şəhid olub. Qeyd edək ki, Səbuhi Əhmədov vətən müharibəsində iştirak edib, 4 medalla təltif olunub. Yaxın dostu da Səbuhi haqqında danışıb. Sonuncu dəfə evə gələndə qardaşının arvadına demişdi ki, 1-2 aya gələcəm, bir qız taparsız evlənərəm. Xatırladaq ki, Səbuhi Əhmədov az əvvəl 2-ci Fəxri Xiyabanda dəfn olunub.